Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Her birini salamlayıram. Gününüz xeyirli olsun. Keçən mövzumuzda Hz. Peyğəmbərin ömrünün sonunda öz ümmətindən qələm və kağız istəməsi hədisi olmuşdur. Və dedik ki, bu barədə sizinlə danışacaq. Lakin bu mövzuya keçməmişdən qabaq Qur'an-ı Kerimin Hz. Peyğəmbərin vəzifə və məsuliyyətləri barədə hansı mövqedədir? Bu barədə danışmaq istəyirik. Yəni tam olaraq Qur'an-ı Kerimdə Hz. Peyğəmbərin peyğəmbərlik müddətində hansı vəzifə və məsuliyyətləri onda olduğunu bizim üçün açıqlayır. Çünki bu vəzifələr Hz. Peyğəmbərdə əgər sabit olmasa, təbii olaraq Hz. Peyğəmbərdən sonra heç kim bu vəzifə və məsuliyyətlərə sahib olmayacaqdır. Buna görə də Hz. Peyğəmbərin vəzifə və məsuliyyətlərini iki şeydə xülasələşdi. Bir, Hz. Peyğəmbər dini mərcə idi. İkinci, Hz. Peyğəmbər vilayət sahibi idi. Dini mərciyyət nə deməkdir? Dini mərciyyətin tərifi İslam dinində belə tərif olunmuşdu ki, dini mərci ilahi hökmləri açıqlayan və müsəlmanların öz ilahi təkliflərini ələ gətirmək üçün müraciət etdikləri şəxsə deyilir. Bu, dini mərcənin tərifidir. Yəni, hər bir insan, hər bir müsəlman öz dini vəzifələrini ələ gətirmək üçün, onlara əməl etmək üçün kimə müraciət etməlidir? Bu, həmən dini mərciəyyət məsuliyyətini öhdəsinə alan şəxsi. İkinci məsuliyyət nə idi Hz. Peyğəmbərin? Hz. Peyğəmbərin ikinci məsuliyyəti vilayət idi. Yəni, Hz. Peyğəmbər müminlər üzərində qəyyum idi. Yəni, müminlərin canına, malına, nəfslərinə vilayəti var idi. İlk öncə Hz. Peyğəmbərin dini mərciəyyəti barədə danışmaq istəyirdi ki, Quran-ı Kerimdə bu barədə ayə var, yoxsa yox. Son əsrlərdə Hz. Peyğəmbərin dini mərciəyyətini bir dəstə qrup inkar etmişdi. Müxtəlif yollarına, müxtəlif dəlillərlə. Onların başlıca dəlili bunu göstərdilər ki, Hz. Peyğəmbər Allah Taaladan nəyi alırdısa, yəni Allah Taala ona nə vəhy edirdisə, sadəcə və sadəcə o Allahdan aldığı məsələləri, hökmləri insanlara çatdırırdı. Yəni, Hz. Peyğəmbər Allahla insanlar arasında vasitə idi. Yəni, özündən heç bir şey demirdi. Sadəcə Allahın hökmlərini insanlara çatdıran bir şəxs idi. Yəni, onun özünün başqa məsuliyyət və öhdəlikləri yox idi. Lakin biz Quran-ı Kerimə baxanda Nisa surəsinin 59-cu ayəsində Allah Taala başqa formada Hz. Peyğəmbərin vəzifə və məsuliyyətlərini bizə açıqlayır. Ayənin xitabı möminlərədir. Yəni, möminlərə xitab edərək başlayır bu ayə. Ya əyyuhəlləzina amənu, ətiyullah və ətiyur rəsul. Ey iman gətirənlər, Allaha itaət edin və Allah elçisinə də, rəsuluna da itaət edin. Burada iki itaət var. Ətiyullah və ətiyur rəsul. Bunun mənası nədir? Yəni, möminlər hər hansı bir məsələdə həm Allaha itaət eləməlidirlər, həm Allahın icazə verdiyi üçün Allahın rəsuluna itaət etməlidirlər. Daha sonra Allah Taala bu məsələni belə açıqlayır. فَاِنْ تَنَعْزَاتُمْ فِي شَيْءٍ فَرَدُّوهُ اِلَى اللّٰهِ وَرَسُولٍ كُنْتُمْ تُؤْمِنُونَ بِاللّٰهِ وَالْيَوْمِ الْآخِرِ Əgər bir şey haqqında qarşı durma etsəniz, münaqişə etsəniz, Allaha və onun elçisinə müraciət edin, əgər Allaha və ahirət gününə inanırsınızsa. Deməli, İslam cəmiyyətində mümkün qarşı durma iki formadadır. Yəni, bir müsəlman ya şəri məsələlərdə qarşı durma yaranacaq, yəni problem yaşayacaq, ya da hər hansı gündəlik sosial məsələlərdə. Allah Taala bu iki məsələnin çözümünü, həllini
Allah və onun Rəsulu da görür. Yəni bizim gündəlik olaraq qarşılaşdığımız problemləri Allaha necə müraciət edək? Yəni münaqişələrin Allaha qaytarılması, Allahın əli ilə, Allahın hökmü ilə aradan getməsinin mənası nədir? Müfəssirlər, təfsir alimləri deyirlər ki, yəni Allahın kitabına müraciət edin. Və əgər Həzrəti Peyğəmbər həyatdadırsa, onun özünə. Əgər həyatda deyilsə, bizim aramızda deyilsə, onun sabit sünnətinə müraciət etməklə bu münaqişəni aradan qaldırın. Deməli, Allah Taala Nisa surəsinin bu ayəsində bizə açıq bildirir ki, ilk olaraq biz Allah və onun Rəsuluna itaat etməliyik və qarşıya çıxan münaqişələrin həllində Allah və onun Rəsuluna müraciət etməliyik. Yəni Allah Taala özü ilə yanaşı Həzrəti Peyğəmbəri də münaqişələrin həllində məsul və cavabdeh şəxs olaraq bildirir. Başqa ayələrdə isə Allah Taala Qur'an-ı Kərimin təfsirini, bəyanını, izahını Allah Taala Peyğəmbərin boynunda bir vəzifə olaraq bildirir. Nəhl surəsinin 44-cü ayəsində Allah Taala buyurur ki: "Və ənzəlna iləyke zikr lütübəyyin linnas manuzzunə iləyhim." Biz sənə zikr nazil etdik. Yəni zikr həmin Qur'an-ı Kərim ki sən onu insanlara bəyan edirsən ki onlar üçün nazil olmuşdu. Təbii olaraq bəyanın mənası çatdırmaq deyil. Yəni Allah Taala'nın insanların hidayəti üçün göndərdiyi ayələrin təfsiri, onların məqsədlərinin çatdırılması və bu qəbilədən olan bəyanlardır. Ki Həzrət Peyğəmbər hansı formada Qur'an-ı Kərimi təfsir edirdi, izah edirdi, bu başqa mövzudur ki, inşallah başqa zaman bu barədə geniş olaraq danışarıq. Bu ayə dəlalət edir ki, Həzrəti Peyğəmbərin vəzifələrindən Qur'an-ı Kərimi açıqlamaq idi. Başqa vəzifə və məsuliyyət dediyimiz kimi vilayət idi. Vilayət hər tərəfli hakimiyyət, qəyyumluq mənasındadır. Allah Taala buyurur ki, Həşr surəsində yenə möminlərə xitabdır ki, və ma atakum ar-rasul fəxuzu və ma nahakum anhu fəntəhu. Əgər Həzrət Peyğəmbər sizə bir şey verirsə, onu götürün, bir şeydən çəkindirirsə, ondan çəkinin. Təbii olaraq bir şəxs o zaman bu məsuliyyət və vəzifəyə şamil ola bilər ki, onda tam olaraq vilayət olsun. Yəni geniş mənada onun əlində vilayət olsun. Başqa ayə Tövbə surəsindədir. Allah Taala buyurur ki: "Xuz min əmvalihim sədaqətən." Onların mallarından sədaqə olaraq götür. Təbii olaraq bir şəxsin mənim boynumda, müsəlmanların boynunda vilayəti yoxdursa, müsəlmanın icazəsi olmadan ondan götürülən hər hansı bir mal qəsb sayılır. Lakin Allah Taala burada qəsb olaraq bunu təqdim eləmir. Çünki Həzrət Peyğəmbər vilayət sahibi idi. Vilayət sahibi olduğu üçün isə heç bir şəxsin icazəsi, razılığı şərt deyil. Qur'an-ı Kərimdə təxminən 20-yə yaxın ayələr var ki, Həzrət Peyğəmbərin dini mərcəiyyətinə və Həzrət Peyğəmbərin vilayətinə dəlalət edir, göstərir, bu barədə danışır. İnşallah biz bunları bu söhbətin aşağısına yerləşdirəcək. Bugünkü məsələ budur. Bu vəzifə və məsuliyyətlər bizim zamanımızda Həzrət Peyğəmbərdən sonra kimin öhdəsinə tapşırılmışdı? Çünki bu günlərim hər bir müsəlmanın üzləşdiyi münaqişə bu iki məsələdir. Ya vilayət cəhətindəndir, ya dini mərciyyət cəhətindən. Yəni hər bir şəxs Qur'an-ı Kərimi müxtəlif yollarla izah edir. Yəni biri namazı belə qılır, biri dəst namazı belə qılır. Biz bu kimi münaqişələrin həllində kimə müraciət etməliyik? Əs-salamu aleykum və rəhmətullah.